200 tane arı var. Şimdi bu arıları getirmişim, buradaki getirmişim dağda. Şimdi onları önce artık ramgalarıza da götürüp, şimdi kışlamaya hazırlamalıyız. Bu birinci iş ondan ibaretti. Şimdi dağda da bu ilde de yakşı olmuyor havalar yanıp. Şimdi biraz ona göre bu arılara biraz kümek de vermek lazımdır ki yemden zaten doyunca geçsinler kışlamaya. Akır illerde Cenab-ı Prezidentin sanacağına göre şu dördüncü ilde biz subsidi alırız. Bu alan subsidi de arıçlara, bu arıçı fermerlere çok yakışı kömek edilir. Çünkü aranı taşınmakta, onları gezdirmek lazımdır da aranı. Onu aşağı zona yaparmak, sonra buru getirmek, bu taze yeşiller almak, ramkalar almak, dermanlar almak, bunları çok yakışı kömek edilir, çok yakışı teşebbüsdür. Xusar Dövlət Aqrar İnkişaf Mərkəzi olaraq 2021-ci il ərzində Dövlət Aqrar İnkişaf Mərkəzində daxil olmuş 652 fermerin müraciəti əsasında Elektron Kənd Təsərrüfatı İnformasiya Sistemində 14538 arı ailəsini ekstra qeydiyyatdan keçirtmişik. Fermerlər üçün həmin arı ailələrinə görə 145380 manat subsidi məbləği ayrılmışdır. Həmin məbləğin demək olar 70% fermerlərin kart hesablarına yüklənilmişdir. Qalan hissəsinin isə yaxın zamanlarda ödəniş olunması nəzərdə tutulmuşdur.